müəllimimizi xoş gördük. Bugünkü dərsimizdə mən sizə məntiqdən aşağı operatorlar mövzusunu misallar üzərində zəif edə çalışacağım. Görsək, hər hansı bir nümunəni olsun bu misalımız. A kvadrat B bərabər 2A plus B'nin kvadratı A plus A B bərabərdir. 3A çıxılsın B. Bizdən tələb olunur ki, 3 kvadrat 2 3 büca 17 ifadəsinin qiymətini hesablayaq. Bildiyimiz kimi, operatorla hesabladığında ilk növbədə baxmaq lazımdır bizim operatorumuzun düsturu hansı qaydada yerinə yetirilir. Bax, gördüyümüz kimi, riyazi ifadələrdə ilk növbədə mötərizənin içərisində həll olunduğuna görə bu ifadələrdə ilk növbədə biz tapmalıyıq bu mötərizənin içərisində. Bu mötərizənin içərisində tapmaq üçün görür ki, operatorumuz bu operatorun düsturunu bu operatörün olduğuna görə, yəni bu mötərizənin içini həll etmək üçün bu düsturdan istifadə etmək lazımdır. Deməli, 3 kvadrat 2, 3 kvadrat 2. Bir şey də var operatorlar, onu nəzərində diqqətinizi saxlayın ki, operatorları həmişə yadda saxlayın. Operatorda bu operatorun sol tərəfi, bu operatorun soluna bərabərdir, sağ tərəfi isə sağa bərabərdir. Bundan məlum olur ki, A-nın yerində 3 olacaq, B-nin yerində isə 2 olacaq. Ona görə bunu hesablamaq üçün, bu düsturda A-nın yerinə 3 qoyacaq, B-nin yerinə 2 qoyacaq. Çünki operatorun solu sağ məsələsinə görə. İndi bu ayəni hesablayaq. 2 vurulsun 3, plus B-nin yerinə 2 olduğuna görə 2-nin kvadratı. Bərabərdir 6, 3 ilə 4. O da bərabər olacaq 10-a. Deməli, birinci mötərizənin içərisində hesabladıq oldu 10. Və mötərizənin qiymətini yerinə qoyduqda qalıb 10, 3 büca 17. Bu isə bizim ikinci operatorumuzdur. Bu operatoru həll etmək üçün ikinci düsturdan istifadə olunacaq. Burada da gördüyümüz kimi operatorun solu, bunun soluna bərabərdir, deməli A-nın yeri 10 olacaq. Sağ tərəfi B isə 17-yə bərabərdir. Bu operatoru isə hesablandıqda bu düsturdan istifadə olunacaq. Deməli A-nın yerində 10, B-nin yerində 17 olduğuna görə qoyaq yerinə 3 vurulsun 10 çıxılsın 17. 30 çıxılsın 17 bərabər olacaq 13-ə. Deməli bizim ifadəmizin qiyməti 13 alınacaq. İndi isə diqqətlə baxın bura. Sizi növbətə etmiş olacaq da, operatorlar daha fərqli olmasını sizə izah edəcəm. Götürək fərqli bir operator. Bu operator belə olacaq. A-nın kvadratı, dairə 2B, bərabərdir 3A plus 3B-nin kvadratı. A 3 bucaq, 3B, bərabərdir, 3A, 102B. Bizdən tələb olunur 9, bu işarə 8, 3 bucaq, yəni mötərizə 2, 3 bucaq, 18 ifadəsinin qiymətini tapmalıyıq. Deməli, bu ifadənin qiymətini tapmaq üçün, yəni də fərqli qaydanın riyazi qanununa uyğun olaraq, mötərizələri sizləri ilk olaraq yerinə yetirmək lazımdır, həll etmək lazımdır. Baxa, birinci mötərizənin içərisində 9, 8 operatorunu həll etmək üçün. Gördüyünüz kimi, bu operator birinci üstü rövbə hesablanacaq və operatorun sol tərəfi bunun soluna bərabərdir, sağa isə bunun sağına bərabərdir. Deməli, A-nın kvadratı bərabər olacaq, burdakı A-nın kvadratı 9-a bərabər olacaq. Burada məlumdur ki, A bərabərdir 3, 2B-nin qiyməti 2B bərabərdir, bunun sağına 8-ə və məlum olur ki, B ilə bərabərdir 4-dür. Deməli, bu operatör hesabladığında bu üstünün yerinə yetirilməsi lazımdır. A-nın B-nin qiymətləri məlum olduğuna görə gətirib bu üstünü yerinə qoyuruq. Olacaq 3 vurulsun A-nın qiyməti 3, plus 3 vurulsun B-nin qiyməti isə 4, yəni 4-ünün kvadratı bərabərdir. 3 dəfə 3, 9 yerinə yatırıb, plus 3 dəfə 16, 48 də bərabər olacaq 57. Deməli, biz birinci mötərizənin içərisində hesabladıq. Misalı həll etmək üçün davam edək, ikinci mötərizənin içərisində tapmalıyıq. Onu isə yazırıq ki, 2, 3, 18 bərabərdir. İkinci mötərizənin içərisində isə bu operatorla yerinə yetiriləcək və bildiyimiz kimi, yəni eyni qayda ilə bu 3 büca operatorunun sol tərəfi, bunun sol tərəfindən, sağ tərəfi isə bunun sağ tərəfindən bərabərdir. Deməli, A bərabərdir 2, 3B bərabərdir 18 olacaq. 3B 18 isə məlumdur ki, B də bərabərdir 6. A-nın B-nin qiymətləri məlum olduğuna görə bu düsturə gətirib yerinə qoysaq, 3 vurulsun.
vurulsun A'nın qiyməti 2, plus 2 vurulsun B'nin qiyməti də 6. Bu ifadənin qiyməti isə olacaq 6 üstəgə 12, 18. Demək biz bu misalda birinci mötərizədən və ikinci mötərizədən qiymətini tapdıq. Birincisində oldu 57, ikincisində isə 18 aldı qiyməti. Gətlə tədbirinin qiymətini ayrı-ayrı da yerinə qoyaq. Olacaq yerdə qalan ifadəmiz 57, birincisinin yerinə operator yerində durur, ikisinin arasındakı, ikincisi isə 18. Yenə bu operatorun həlləyi üçün qayıdırıq ikinci üstünə, çünki bu operator yalnız bir üstünə var. Sol tərəfdə bunun sol tərəfdə bərabərdir, sağda isə bunun sağda bərabərdir. Bunun A'nın yerinə 57 yazacaq, A bərabərdir 57, 3B'nin yerinə isə olacaq 18, 18, B olacaq 6. A və B'ni tapdığımıza görə, yenidən bu düşdürmən həmin operatorun qiymətini hesablayacaq. Bərabər 3 vurulsun A'nın yerinə 57, plus 2 vurulsun B'nin yerinə isə 6 almışıq. Bərabər 3 vurulsun 57 olacaq 150, 171, üstünə də ki 12 gəldikdə 183. Bizim ifadəmizin qiyməti 183 alınacaq. Bu qədər bu dərsimiz. Mən sizə növbət dərslərdə aparatorla digər misallara izah var çatdıracağam. Hələlik.